Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İnsanlar bu mövzuda mənim adımı niyə hallandırırlar ki? Anar mənim bağçaya gedən uşağımdır, ya orta məktəbdə oxuyan şagirdimdir. Anar Vəziroğlu bəlli yaşı olan müstəqil bir insandır. Bu sözleri Yeni Sabah Aza Əməkdar İncəsənət xadimi Baba Vəziroğlu deyib. Qardaşı Anar Vəziroğlunun canlı efirdə vəkil Şəfiqə Nağıyeva ilə qalmaqalından danışan şair, qardaşının artıq müstəqil insan olduğunu bildirib. Efirdə hər şey mümkündür. Hələ Rusiya telekanallarının izləsəniz, görərsiniz ki, orada insanlar bir-birini necə şapalaqlayırlar. Efirdə hər şey olur, amma hər adam bunu özünə rəva görürmü? Bu artıq ayrı məsələdir. Mən elə verilişlərə getmirəm, heç baxmıram da. Dünən mənə də dedilər ki, belə bir hadisə baş verib. Əvvəllər mənə deyirdilər ki, qardaşım belə bir çıxış edib. Mən isə cavab verirdim ki, bunu mənə deməyin. Nə sözünüz varsa, yığıb özünə deyin. Aralarında nə olub bilmirəm. Amma mən Şəfiqə Nağıyevanı normal bir vəkil kimi tanıyırdım. Bilmirəm, aralarında nə baş verib ki, bu səviyyəyə qədər gəliblər. Bəlkə də televiziyaya xoş olmaq üçün ediblər. Çünki telekanallar bundan reyting kazanırlar. Necə ki, keçmişdə xoruz döyüşdürürdülər, millət yığılırdı. İndi telekanallar da bu metoddan istifadə edirlər. Baba Vəziroğlu sosial mövzulu verilişlərdə orada ekspert qismində çıxış edənlərə də pis baxdığını açıqlayıb. Deyirlər, üstünə su atıb. Mənim üstümə nəinki su, yekə qaradaş da atsaydılar, mən qadına eynisini etməzdim. Çünki kişinin özəlliyi odur ki, qadının hər etdiyinə cavab verməsin. Onların söylədiklərini biraz boş vermək lazımdır. Məşhur Rus yazıçılarından birinin belə bir sözü var. Qadınla mübarizə, mücadilə aparmaq, küçəni balaca elektrik sobası ilə qızdırmaq qədər faydasız və mənasızdır. Yəni onları boş buraxmaq, reallıqla barışmaq lazımdır.